ettiği siyahları büyük memnuniyet ve gurur işiyle demeli halkımın dikkatine çattıracağım. Beleriyle dünen azat edilmiş yaşayış mentegelerinin siyahsını doğma halkıma çattırıram. Zengilan rayonunda azat edilmiş kentler 1. Alıbeyli, 2. Alıbeyli, Rabent, Yenikent, Cebrail rayonunun azat edilmiş kentleri Govşudlu, Sofulu, Dağ Maşanlı, Kürdler, Hovuslu, Çelebiler, Gubadlı rayonunun dünen azat edilmiş yaşayış mentegeleri Padar, Efendiler, Yusufbeyli, Çaytumaz, Hanlık, Sarı Yatak, Molla Bürhan ve Gubadlı şehri. Dünen ben artık bu barədə Azərbaycan xalqına bu sevinçdan müşahidəçilər, vasitəçilər, politoloqlar, erməni pərəslər desinlər də harnadı gəlir. Bizim pulumuz var, hər şey şəffaf. Nə qədər pulumuz var Azərbaycan xalqı bilir, dünya bilir, hər kəs bilir. Öz pulumuzla alırıq. Heç kimdə də aslı deyil. Bu borc içində olan ölkə, müflisləşən ölkə hardan alıbdır? Ermənistanın xarici dövlət borcu təxminən 8 milyard dollardır. Valuta rezervləri isə 1.5 milyard dollar. Öyə də bu sərbəst vəsait deyil, bu bank rezervləridir. Onlardan istifadə edə bilməz. İstifadə eləsə onların o dırnaq arası valutası da kəllə məqlaq gedəcəkdir. Kim verib sənə bu qədər silah? Niyə soruşan yoxdur? Niyə bu bir ay ərzində demək olar ki, hər gün mən müsahibə verirəm? Mənə sual verilir ki, Türkiyənin F-16'ları nə gəzir sizdə? Mən cavab verməkdən yorulmuşam. Gedin açın da peykiniz var da, görmürsünüz nə qayırır? Gedin baxın da F-16 neyinir? Havadadır, yerdədir. Hər kəs bilir ki, yerdədir. Öyüdə təlimlər üçün gəlir. Və müxaribə başlayanda qalıbdır. Mənəvi dəstək vermək üçün. Bir də ki, əgər bizə qarşı kənardan agresiv varsa, o F-16'ları görəcək onlar. Yaxşı, o cəmi 5-6 orada tərə aeroportda qalıbdır. Bunu hər dəfə sual verin. Yaxşı, bu haqda mən deyirəm də. Verin də sual. Verin Ermənistana. Verin bu silahları onlara verənlərə. Verin bu sualları. Nə üçün verirsən? Pulunu vermirsən mi? O silahları istehsal edən ölkələrin vətəndaşları bunu bilirmi? Nə qədər bunların malı batıb bir ay ərzində? Nə qədər onların silahlarını biz məhv eləmişik? Bir dənə də jurnalist bu sual. Cəhənnəmə getdi. Bax belə, mən bir də demək istəyirəm ki, bizi heç bir qüvvə yolumuzdan döndərə bilməz. Və döyüş meydanında əldə edilmiş uğurlar danışıqlar masasında da yeni reallıq yaradıbdır. İndi isə əziz xalqıma bəzi məlumatlar vermək istəyirəm. Sentyabrdan başlayaraq bugünə qədər Ermənistanın məhv edilmiş və hərbi qənimət kimi götürülmüş texnikasının bir hissəsinin siyahısı. Deməli, tank, 252 tank məhv edilib, 53 tank qənimət kimi götürülüb. Toplam 305 tankdan Ermənistan məhrum edilib. Amma hələ tankları var. Görün, nə qədər tank olub onlarda. Piyadaların döyüş maşını 50-si məhv edilib, 29-u qənimət kimi götürülüb. 79 dənə.
müxtəlif çaplı toplar 251-i məhv edilib, 24-ü qənimət kimi götürülüb. Minatan 61-i məhv edilib, 45-i qənimət kimi götürülüb. Toplam 106 toplar, toplam 275. Tank əleyhinə vasitə 53-ü məhv edilib. Qrad 82 qrad qurğusu məhv edilib. Uraqan 2, Yars 2, Tos 1 məhv edilib. Zenit raket kompleksləri Tor 4 dənə, Asa 40-a yaxın, Kub 4, Kruk 1, S-125 2 qurğu məhv edilib. S-300 ən bahalı qurğularından biri, 6-sı məhv edilib. 6 atıcı qurğusu məhv edilib. 1 aşkar etmə stansiyası, 1 lokator. Qiyməti bəllidir, hər kəs hesablaya bilər. Əməliyyat taktiki raket kompleksləri Elbrus 2-si məhv edilib. Toçka U 1-i məhv edilib. Yük avtomobilləri 231 yük avtomobili məhv edilib, onlardan 20-si sursatı ilə. 173 yük avtomobili hərbi qənimət kimi götürülüb. Toplam 404 yük avtomobilindən biz düşməni məhrum etmiş. İndi bir daha sual verirəm. Hər dəfə bu sualı verirəm. Şu an bizdə də onların artıq dördü. O məsələ artıq getdi, qutardı, getdi. Özümüz götürmüşük. Füzuli, Zəngilan, Cəbrail, Qubadlı. Bu rayonların böyük hissəsi bizdədir. Hadrut keçmiş, indi Xocavənd rayonunun bir hissəsi. Ona görə fikirləşdinlər. Biz danışıqların əleyhinə deyirik. Və dünən Amerikada baş verən danışıqlar nəticəsində qərara gəlindi ki, bir neçə gündən sonra Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri Cenevada görüşəcəklər. Mən etiraz eləmirəm, görüşsünlər. O qədər mənasız görüş olub ki, bu 28 il ərzində o qədər mənasız görüş olub ki, biri artıq, biri əskik fərq eləməz. Mən demək istəmirəm ki, mən bu görüşə mənasız görüş kimi baxıram. Yox, biz istəyirik ki, bunun mənası olsun. Amma bu mənası gərək naqişənin həllini tezləşdirsin. Ermənistan havadarları, sizə deyirəm, xilas etmək istəyirsinizsə bu saxta dövləti, deyin ki, çıxsın. Yaxşı, onlara maliyyə, iqtisadi, hərbi, siyasi dəstək verilməsə Ermənistan ayaq üstə dura bilərmi? Yox. Mən verəcəm bəzi məlumatları Azərbaycan xalqına. Nə qədər biz onların texnikasını məhv eləmiş. Və hər kəs hesablaya bilər, internetə girə bilər, baxsın o texnikanın qiymətinə və sual versin. Hardandır bu pul? Hardan kasıb yoxsul ölkədə? Bütün problemlər içində çabalayan bir ölkədə hardandır bu pul? Və nə qədər məhv eləmişik, yenə də gətirirlər. Ribi yoxdur, gətirsinlər. Özləri bilər. Bax belə, ona görə indiki mərhələdə bizim mövqeyimiz ondan ibarətdir ki, biz hazırıq ki, bu məsələ indi hərbi siyasi yollarla həll olunsun. Hazırıq. Amma həll olunsun. Atəşkəs deyiblər, eybi yoxdur, qoy olsun. Ermənistan bunu pozub, hər bir pozuntunu biz qeydə alırıq, hər bir. Tapşırıq vermişəm, verin. Verməyin, istəyirsinizsə qutarsın, silah verməyin. İki gündən sonra gələcək. Yalvara-yalvara. Bir tərəfdən atəşkəs deyilir, digər tərəfdən onlara silah göndərilir. Bu nə məsələdir?
Ve biz buna sessiz mi kalacak? Azerbaycan halkı her şeyi bilmelidir. Mən prezident kimi 17 il ərzində her zaman Azerbaycan halkına həqiqətləri demişəm. Yaxşı, ateşkesi isteyen niye silah gönderir Ermənistan'a? Ağa, Ermənistan diz çöküb. Artık onun başından elə vurmuşuz ki, ayıla bilmir. Ermənistan baş naziri cidir düzündə, sərxoş vəziyyətdə rəqs eləyən, özünü böyük sərkərdə kimi aparan, indi yıxılıbdır onun bunun ayağının altına, kömək istəyir, imdad diləyir. Özü 9'da artık mən maraqlandım, bir neçə dəqiqə keçmiş, ateşkəs Ermənistan tərəfindən pozuldu, Tərtər rayonuna yenə də ateş açıldı. Ram çıxır, cədvəl verilməlidir. Neçə gündən sonra bu rayondan, neçə gündən sonra bu rayondan, neçə gündən sonra bu rayondan cədvəl verilməlidir. Ermənistan bu cədvəli verib, verməyib. Ərəb ölkələrindən erməniləri gətirirsən, yerləşdirirsən, o cümlədən Şuşada bir söz deyən yoxdur. Bu nə deməkdir? O deməkdir ki, davam elə, gətir. Nə qədər istəyirsən, gətir. Bu torpaqları erməniləşdir. Azərbaycan nədəni irsini sil. Buydu mesaj. Yoxsa bu üç ölkə məyər imkanlara sahib deyil ki, aqressora öz yerini göstərsin. Minsk qrupuna həmsədrlik edən ölkələr müəyyən müddətdən sonra faktiki olaraq bütün salahiyyətləri öz əllərində cəmləşdirdilər. Faktiki olaraq bu məsələni inkişara götürdülər. Faktiki olaraq Minsk qrupu bir qrup kimi iflic vəziyyətə düşdü və üç ölkə bu məsələ ilə məşğul olmağa başlamışdır. Amma bunun nəticəsi oldu mu? Olmadı. Bizim üçün olmadı. Ermənistan üçün oldu. Hələ Ermənistan hələ bu nəticəni istəyirdi ki, daima danışıqlar geçsin. Daima bizim başımızı aldatsınlar. Dondurulsun bu məsələ. Əbədi qalsın əsarət altında bizim torpağımız. Əbədi qalsın işğal altında bizim torpağımız. Bəs nədir Minsk qrupunun fəaliyyəti? İşğalçıya təzyiq edə bilibmi? Yox. Təzyiq etmək istəyibmi? Yox. Dəfələrlə mən onların qarşısında məsələ qaldırmışdım. Əgər məsələnin həllini görmək istəyirsinizsə, sanksiyalar tətbiq eləyin Ermənistana. Sizin əlinizdədir. Siz BMT Təhlükəsizlik Şurasının daimi üzvlərisiniz. İstənilən məsələni həll edə bilərsiniz. Xüsusilə bu ölkələrin rəsmi nümayəndələri deyirlər ki, bu məsələdə onların fikri üst-üstə düşür. O da maraqlı bir məsələdir. Nətər olur? Bütün başqa məsələlərdə nüvə silahları ilə bağlı, yaxın şərqdə olan vəziyyətlə bağlı, Asiyada olan vəziyyətlə bağlı, Avropada olan vəziyyətlə bağlı bunların maraqları daban-dabana ziddir. Hansı başqa məsələdə bunların maraqları üst-üstə düşür? Heç bir məsələdə. Ancaq Dağlı Qarabağ məsələsində. Nə üçün? Hər kəs başa düşür. Çünki, bax, bu dondurulmuş vəziyyət bizdən başqa hər kəsi qane edirdi. Bu ölkələr arasında təbii ki. Bu müharibə xalqımız üçün vətən müharibəsidir. Biz vətən torpaqlarını işğalçılardan azad edirik. Bu müddət ərzində Şanlı Azərbaycan ordusu bir çox yaşayış məntəqələrini düşməndən azad edibdir. Biz döyüş meydanında tarixi ədaləti bərpa edirik. Çünki Dağlı Qarabağ əzəli tarixi Azərbaycan torpağıdır. Əsrlər boyu Azərbaycan xalqı bu torpaqlarda yaşayıb, yaradıb, qurub və Qarabağ tarixini biz yaxşı bilirik. Və bu tarixi dünya ictimaiyyətinə çatdırmaq üçün son illər ərzində böyük işlər görülüb. Çünki 90-cı illərin əvvəllərində Azərbaycan haqqında ümumiyyətcə dünyada o qədər də böyük təsəvvür yox idi. Ancaq bir çox ölkələrdə fəaliyyət göstərən erməni lobbi təşkilatları həm bölgənin tarixi ilə bağlı, həm münaqişənin
tarihiyle bağlı yanlış malumat ötürerek dünyada, dünyanın içtimai fikrinde tehrif edilmiş tesevvür yaratabilmişler. Məhz buna göre torpaqlarımız işgal altına düşe düşe bize karşı sanksiyalar tətbiq edilmiştir. Ve bu sanksiyalar bugüne kadar güvvededir. Müstəqilimizin ilk mərhələsində Amerika Kongresi Azərbaycana karşı sanksiya tətbiq edir. Ki güya Azərbaycan Ermənistana karşı təcavüz edir. Ve bu sanksiyalar bugüne kadar güvvededir. Təsəvvür edin. O vaxt Azərbaycan diplomatiyası Erməni yalanının karşısına heç bir argument gətirə bilməmişdir. Son illər ərzində ardıcıl fəaliyyət nəticəsində biz dünya ictimaiyyətini Qarabağın tarixi ilə bağlı, münaqişənin tarixi ilə bağlı kifayət qədər məlumatlandırmışıq. Və bütün bu görülən işlər bax bugün bizə köməkliyi göstərir. Çünki artıq dünyada bu məsələ ilə bağlı daha obyektiv fikir var, daha obyektiv təsəvvür var. Məhz bizim yorulmaz səylərimiz nəticəsində buna nail ola bilmişik. Mən deyəndə ki, biz tarixi ədaləti bərpa edirik, tam haqlıyam. Mən mümkün təhlükəsizlik konferansında bütün dünyaya və bu canlı formatda aparılmış diskussiya əsnasında sübut edə bilmişəm ki, bu bizim tarixi torpağımızdır. 19-cu əsrin əvvəllərində kürəkçək sülh anlaşması haqqında məlumat vermişdi. Dünyada bu anlaşma haqqında ümumiyyətcə geniş ictimai fikirdə heç bir məlumat yox idi. Əfsuslar olsun ki, hətta Azərbaycanda bu müqavilə haqqında geniş məlumat yox idi. Kürəkçək sülh müqaviləsini Qarabağ və Şuşa xanı İbrahim Xəlil xan imzalamışdır. Digər tərəfdən Çar Rusiyasının generalı imzalamışdır. O müqavilə internetdə var, hər kəs baxa bilər. Və əminəm ki, mənim bu sözlərimdən sonra indiki döyüş meydanında vəziyyəti maraqla izləyən geniş beynəlxalq auditoriya gedib bu saytlara girəcək, baxacaq, görəcək ki, o müqavilədə erməni xalqı haqqında bir kəlmə də yox idi. Çünki erməni xalqı o vaxt orada yox idi. Erməni xalqı kürəkçək, Gülüstan, Türkmənçay, sülh müqavilələrindən sonra bizim dədə-baba torpaqlarımıza gətirildi. Məqsədyönlü şəkildə gətirildi və ölkəmizin ən dilbər güşələrindən biri olan Qarabağda yerləşdirildi. Onlara şərait yaradıldı. Məqsəd də aydın idi ki, imperiyanın yeni torpaqlarında dini tərkibi dəyişdirmək, müsəlmanları öz dədə-baba torpaqlarından qovmaq, didərgin salmaq və yeni reallıq yaratmaqdır. Buydu məqsəd. Və bu məqsədə əfsuslar olsun ki, çatdılar. Ondan sonra Dağlıq Qarabağ bölgəsində kütləvi qaydada erməni əhalisi qonşu ölkələrdən gətirildi, yerləşdirildi. Azərbaycanlılarının dədə-baba torpaqlarına yerləşdirildi. Və onlara xas olan xəsiyyəti nümayiş etdirərək yavaş-yavaş bizim bütün torpaqlarımıza sahib çıxmağa başladılar. Və 20-ci əsrin əvvəllərində Bolşevik inqilabından sonra böyük təhlükə var idi ki, Bolşevik hakimiyyəti Dağlıq Qarabağı Ermənistana verəcək. Qafqaz bürosunun protokolları var. İyul ayında 21-ci ilin Qafqaz bürosunun protokollarına baxmaq kifayətdir. Və belə təhlükə var idi. Ancaq hesab edirəm ki, Nəriman Nərimanovun və digər reallığı düz qiymətləndirən şəxslərin səyləri nəticəsində buna nail ola bilmədilər. Və Qafqaz bürosunun protokollarında göstərir ki, Dağlıq Qarabağ Azərbaycan tərkibində saxlanılsın.
bütün bu iller ərzində saxta erməni alimləri, ermənilərə havadarlıq edən dairələr sübut etməyə çalışırdılar ki, Stalin Dağlı Qarabağı Ermənistandan ayırıb Azərbaycana verib. Yalandır. Açın, baxın Qafqaz Bürosunun protokoluna. Dağlı Qarabağ Azərbaycan tərkibində saxlanılsın. Bu bir də onu təsdiqləyir ki, bu bizim torpağımızdır. Ondan sonra əfsuslar olsun ki, Dağlı Qarabağ muxtar bilər.